Salam, gözəl YouTube izləyicilər. Mən Maksud Mahmudov, həmişəki kimi bu günləri də faktla bəzi çox vacib məqamların birinə toxunmaq istəyirəm ki, hələ də bizim bu şanlı ordumuzun 27-28 il erməni uğraşlarının ayağı altında, tapdağı altında qaldığı torpaqlarımızı alan bir dövrdə ikinci Qarabağ savaşında bizim adları, familiyaları Azərbaycanlı olub, amma daxilən erməni olan uğraşların Ermənistana yardımları barədə danışacağım. Mən faktdan elə belə yox. Keçəcəm, bu yaxınlarda adını mühacir qoymuş, güya qaçıb sığınacaq istəyən Elşad Abdullayev mənə xəbər göndərdin ki, mənə şəratma, mənə faktdan deyinəm. Mən sənə sübut edəcəm. Bir ara bu özün kimi uğraş Ramiz Mehdiyevə güya belə bir söhbət bıraxdı ki, 2 milyon Gülər Əhmədova da Gülər idi, nədir? Xəbərsiz səhv deyərəm, nədir? O deputat var idi, güya ona Ramiz Mehdiyevə pul vermək istədi. Sonra qardaşı, indi babalı öz boynu var, ya öldürdülər, qaçdın, elədin. Şərəfsiz. Bunlar hamısı qurmaydı, sənə sübut eləyəcəm. Hamı bilir ki, Şahnazaryan Ramiz Mehdiyevin erməni arvadının, o qancığın qohumudur. Hamı bunu bilir. Bunu mətbuat dəfələrlə yazır. Elşad Abdullayev, mən sənə bir sənəd göstərəcəm. Sənəd 10 aprel 2015-ci ildə müqavilə bağlanıb. Moskva şəhəri, Leningradski rayon. Oğlum Abdullayev Elşan Elşadoğlu. Birdən elə bilərsən, yalan deyirəm. Buyur, bax, bu sənəd. Belə bir sənə yalan deyirəm. Bu nə sənəd? Oğlumun qolu ilə sənədlər, mənə buyur bunu göndərdilər. Deyərsən, bu nə sənəd? Bu, oğlu məxsus, obşi ərazisi 226 kvadrat metr olan həmin Leningrad rayonu, Podmoskovyada, ticarət mərkəzi, şərki kimdir? Şahnazaryan Susana. Yəni, birdən cəmaat elə bilər, yalan deyirəm. Elşad Abdullayev, buyur, bax. Buyur, bax, gördüm. Bu da oğlunun müqaviləsi, bu mətrayən olan kağızdır. Bey, deyirək, ayda 50 min dollar sənətlərdə də baxamışsın. Ayda 50 min dollar 4 dənə obyektdən Yerevana pul göndərirsən. Ay, o uğraş, bu da həmin obyektin şəklini mənə göndərdilər. Fakt istəyirdin, sən deyirdin ki, bizim siyasi bloger qardaşımız Fuad Ağayev İsveçiyada oturub, sən deyirdin ki, Qabil Məmmədov, Maksud Mahmudov bizi görə ermənilər maliyyələşdirir. Be qeyrət, səni kimi o uğraşlar bugünkü gün erməniyə deyərsən ki, yalan deyirdin Maksud Mahmudov, summanı göstərəcəm sənə, 50 min dollar. 50 min dollar səni kimi uğraşda 4 dənə obyektdən 2015 fevraldan Erməniyə pul göndərirsən. O pulundan da bizim bu günləri şəhidlərimizi həmin o pulun sayəsində Allah bilir sənin dostu Ramiz Mehdiyevin qohumları, arvadının qohumları Ermənistandan aldığı güllərin hesabına bizim şəhid qanı tökülür. Eybi yox, zato biz Qarabağımız alacaq. Zato səni kimi uğraşlar, maskasız zırılacaq. Bunu mən sənə deyirəm, Elşad Abdullayev. Mən sənə faktlarla, bir-bir faktlarla, möhürlə, peçatla, hamurda ki, məndə yalan yox. Bir daha göstərirəm, oğlunun ad familiyası ilə. Gördün, məndə yalan yox. Mən sənə sübut edəcəm ki, sən bunda yalandan qardaşımı öldürüblər, onun adı ilə çıxıb, o vaxtdan sən Azərbaycan xalqının xainisən. Ramiz Mehdiyevlə birləşib Azərbaycana birinci düşmənlərdən birisənsən. Bu da Şahnazaryan. Baxa bilərsə, əzləyəcələr. Bax, burada. Bu da sənin oğlunun qolu, peçatı. Hələ bu harasıdır? Bunu bu günləri danışdırım. Azərbaycan dövlətinin hesabına
Moskva şəhərində Admetsovada institut necə özəlləşdi bu? Halbuki Azərbaycanın büdcəsinin hesabına tikilib. Necə özəlləşdi sənin adı, Vakeşli oğulvun adına, o sənədi də verəcəm sənə. Və yenə də həmin Şahnazaryandan sən şəriksən. Eşad Abdullayev, fakt istəyirdi. Mən səndən faktdan danışacağım. Sən Oğraş, sən Beqeyrət, sən binamız Azərbaycan xalqının düşmənisən. Qoy Azərbaycan xalqı bilsin ki, adı, familiyası Azərbaycanlı olan hələn belə Oğraşlar Azərbaycanımıza çoxdur ki, qazandığı pulları Ermənistana ötürürlər. Sağ ol, əzləzlər, öprəmamızı, dal gələcək bu verişlərin.